Recording in progress. Salam, hər vaxtınız xeyir olsun müəllimlər. Deməli, 6-cı və 7-ci sinif dərsliklər üzrə tərtib olunmuş sınağın izahına baxırıq. Ümumiyyətlə, bu sınaq 6 və 7-ci sinifləri, yeni 6 və yeni 7-ci siniflərin dərsliklərini əhatə edir, yəni dərslikdən kənara çıxılmayıb. İçində həm qaydalar, qayda testləri, həm də leksik testlər var, söz testləri var. Başlayaq. Məsələn, birinci testdə bizdən irregular verbs, bilirsiniz ki, 6-cı sinifin qaydasıdır. Feillər keçmiş zaman iki yolla düzəldir, qaydalı və qaydasız feillər. Qaydasızları soruşur irregular olanlar, yəni kökdən dəyişənlər. Şəkilçi vasitəsilə düzəltmirlər keçmişlərini. Məsələn, baxaq. A variantında catch, bəli, keçmişə düşür. Catch caught. Məsələn, fly flew, sign, signed olur. Bax, bunu istəyirəm, qeyd edeyim, sizə bilirəm ki, özüm, yəni burada bir sing, burada da bir sign vermişəm ki, fərqli olsun. Nə qədər diqqətli olduğunuza baxaq. Məsələn, sign nədir? İmza atmaq. Bu qaydalı fiildir. Signed olur keçmişi. Deməli, A variantı yanlışdır. Find, found, cut, cut, slip, slipped olur, tell, told olur, let, let qalır. Məsələn, bu eyni qalanlar da irregular hesab olunur. Amma turn nə olacaq? Turn qaydalı fiildir. Turned şəklində dəyişir. Deməli, B variantı gedir. Amma buradaki sing mahnı oxumaq. Bu, bəli, qaydasızdır. Sing, sang olacaq. Sing, sang. Sell, sold, wear, wore, throw, threw, cost, cost qalır. Yenə o da irregular hesab olunur. Fight da fought olacaq. C variantı doğru cavabımızdır. Məsələn, D variantında bilirsiniz ki, live, lived olur. Məsələn, bunu çıxırıq. Answer, answered olur, çıxırıq. Found, keep, run, wake, say, sit. Found, bu found var axı burada, əsasını qoymaq. Found, did olur. Bax, bu, yenə deyirəm, find, bilirsiniz, found olur keçmişi. Tapmaq deməkdir. Tapdı, found olacaq. Amma found, yəni indiki zamandakı found özü bir to found-dur da. Əsasını qoymaq, yaratmaq, create eləmək. Onun keçmişi found, ditdi, qaydalıdır. Ona görə E variantda çıxırsınız. Doğru cavabımız oldu C variantı. Gəlirik ikinci testimizə. Bizdən incorrect answer-ləri soruşur. Incorrect səhvləri. Okay, she lays a table and call her children. Ümumiyyətlə, belə testlərdə biraz diqqətli olun, biraz mübtəda xəbər uzlaşmalarına baxın, hər şeyə baxın. Lays a table deyə bir feil var 6-cı sinifdə, süfrə açmaq, süfrəni, stolu açmaq, masa açmaq, belə deyək. Lays a table bu indiki zamanda olan feildir, elədimi? Əgər bu she ilə işlənibdirsə, tək mübtəda ilə işlənibdirsə, bu ən azından lays olardı, lays a table, she idi axı. Yaxud da keçmişə düşərdi, laid olardı. Bu lay-lay-lər bilirsiniz də, bu təsirli olanlardır. Lay, lay-in keçmişi led olur. Ya bu led olardı, ya da lays olardı. Axı, şeydə lay-lay-lay kimi də qala bilməz. Bunlara fikir verməliyik. Deməli, biri yanlışdır, biri çıxacaqsınız. We played a computer games last night. Last night varsa, bəli, feil də keçmiş zamana düşüb, play də qaydalı feildir. Yəni, burada heç bir problem yoxdur. Wow, this sounds interestingly. Yox, bax, bunu biz 50 dəfə keçmişik. Sound nədir? Sound səslənmək, link feillərdəndir. Səslənmək feili sifətlə işlənir, zərflə işlənməz. Interestingly, yox, interesting olacaqdır. Interesting. Ehtiyac yoxdur bura ly qoymağa. Deməli, içində çıxırsınız. Will you open the box? Bu düzdür, qutunu açacaqsan, burada heç bir zərf yoxdur. My sister didn't bake it. Bax, burada balaca bir şey fikir vermədiniz, test səhv olacaq. Didn't varsa, bu bake-in axırındakı idi, düşməlidir. Keçmiş zamanda əgər köməkçi did, sual olsun, inkar olsun, fərqi yoxdur, istifadə olunubdursa, feilimiz qayıdır indiki zaman formasına. Deməli, 5 də səhvdir. Səhv variantlarınız oldu 1, 3, 5. E variantı olacaq. Səhv görürsün, burada bir işarə qoyulubdur. E variantı səhvlərdən ibarət variantdır. 3-ə baxırıq. Hansı cümlələr doğru şəkildə məhç olunub mənalarına, yəni sözönülə bağlayıcılara. 6-cı sinifdə bağlayıcı dərsimiz də var. People in my village didn't have money to build school. Kəndimizdəki insanların pulu yox idi məktəb tikməyə. Beləliklə nə oldu? Beləliklə onlar mağarada məktəb kimi istifadə etdilər. So gedir. Bura yəni çünki istifadə etdilər, amma istifadə elədilər, yaxud da istifadə elədilər, digər variantlar uyğun gəlməyəcək. So, they used a cave as a school cave-də mağaradı bilirsiniz. İkidə, at the beginning of the year, ilin başlanğıcında, it was difficult for the students to use smart boards.
smartboardlardan, ağlı lövhələrdən istifadə eləmək çətin idi. Now, all of them can work on them. Bax, bu now burada açar sözüdür. Amma, bax, now at the beginning of the year ilə now-nu elə bil ki, qarşılaşdırırıq, olacaq but. Amma indi onların hər biri on them. Them də burada nəyə refer eləyir? Smartboardlardan söhbət gedir. Yəni, ağlı lövhələrdə artıq rahat şəkildə işləyə bilirlər. İki oldu but. Üçdə. The trainer got angry. Təlimçi əsəbləşdi. Niyə görə? We couldn't win a prize. Çünki ardınca səbəbin gətirmiş isə bizə səbəb bağlayıcısı lazımdır. Because we couldn't win a prize. Mükafatı qazana bilməmişdik. Deməli, doğru cavab nə oldu burada? E variantı 1A, 2, D, 3, B. The game is difficult to play. İndi burada to-nu enough-u qoyuruq. Burada da diqqətli olacağıq. The game is difficult to play. Bax, yerlərini qoymamışam ki, yerlərini qoysam rahat şəkildə biləsiniz ki, hə, difficult-dan sonrası enough-dır, difficult-ın əvvəlindədirsə to-dur. Belə vermişəm, əlavə də, mürtəzidə qeyd eləmişəm ki, biraz challenging olsun da rahat-rahat tapmayaq. The game is difficult to play. I asked my brother to help me. Qardaşımdan əgər kömək istəmişəmsə, deməli oyun həddindən artıq çətin imiş. Burada bir neqativlik var. Yəni mən oynaya bilmədim də, köməyə ehtiyacım oldu. Lazımi qədər kifayət qədər lazımi qədər çətindir. Hə, olsun lazımi qədər çətindir, maraqlıdır da. Hə, mən onda özüm oynaya bildim onu. Amma oynaya bilməmişəmsə, cümlədə bir neqativlik varsa bilirsiniz ki, to verəcəyik. The game is too difficult to play. Bax, to ilə enough-ın 7-ci sinifdə altında qəşəng bir ifadə yazıblar. To more than needed-dir. Lazımından çox, lazımından artıq. Bax, bu lazımından artıq çətindir ki, mən bu qardaşımdan kömək istədim. Amma enough-ın altında yazıblar ki, as much as needed, ehtiyac olan qədər. Ehtiyac olan qədər var və mən bu ehtiyacı qarşılaya bilirəm. Burada ehtiyacı qarşılaya bilmədim, həddindən artıq çətin idi. Mənalarda, yəni mənalar cümlənin kontekstini rahat şəkildə tapmaq olur. Deməli, bir də oldu nə to. İki də they were old nə qədəsə. To oldu yoxsa old enough to understand politics. Onlar siyasətdən baş çıxarmaq üçün kifayət qədər yaşları var da, belə deyək. Old burada indi söhbət qocadılar mənasında getmir. Yəni kifayət qədər yaşları var. Adult mənasında gedir də. Yəni bax, burada nə verəcək enough? İnafı verə bilərəm, mənanı yəni tutmaq lazımdır ki, yəni kifayət qədər yaşları var ki, onlar siyasətdə baş çıxarsınlar. Amma indi bura to-nu qoyanda, too old, həddindən artıq yaşlıdırlar ki, politikadan başları çıxmır. İndi insan yaşlandıqca politikadan, siyasətdən başı çıxmır mı bəyəm? Xeyr, əksinə, insan yaşa dolduqca siyasəti artır da, belə deyək. Burada məsələn, young olsaydı, young olsaydı, çox qəşəng şəkildə tonu verərdi. Hə, onlar həddindən artıq uşaqdılar, gənclər, siyasətdən baş çıxarmaq üçün hələ uşaqdılar. Bax, belə deyim. Too young olardı, amma oldu varsa old enough verəcəyi. Old enough. Mənalar çox vacibdir. Düşünürəm ki, elə bu testin üstündə də bir qədər aydın olacaq bu mövzu sizə. İki doğrudur, bir yanlışdır. Yanlışdı nə idi? Yəni bir də to-dur, iki də enough-dır. The box was heavy to carry. Bax, bu nə qədəsə ağırdı ki, so I couldn't carry it. Mən onu daşıya bilmədim. Daşımaq üçün ağır idi. Nə qədər ağır? Kifayət qədər ağır idisə, daşıya bilərdim. Yəni ağır olması gərəkirdi, lazım idi, ağır idi və mən onu daşıdım. Amma burada deyir ki, daşıya bilmədim. Eyni birinci cümlədəki kimi. Oynaya bilməmişdi. Burada da daşıya bilməyib. Daşıya bilməmişəmsə, deməli həddindən ziyadə, həddindən artıq, lazımından çox-çox artıq ağır olub ki, mən onu daşıya bilməmişəm. Too heavy olacaq. İşlənmə yerlərini də bilirsə, too sifətin önündə gələcək. Dörddə, the questions were boring to answer. Suallar kifayət qədər, lazım olmalı qədər çətin, sıxıcı idi deməli idi. Bax, bu mənada neqativlik deyilən şey bu olan şeydir ki, lazımı qədər sıxıcı olmalı idi. Hə, enough boring oldu. Sual heç sıxıcı ol, cavab heç sıxıcı olar mı? Daha doğrusu suallar sıxıcı olmaq deyə bir şey yoxdur. Axı ki, sıxıcı olmalıdır. Hə, kifayət qədər də sıxıcıdır. Sual məsələn maraqlı ola bilər. Sual challenging ola bilər. Çətin ola bilər. Hard ola bilər. Amma darıxdırıcı, sıxıcı ola bilməz də. Ona görə bu inafı qoymayacaq. Too boring olacaq. Mənada neqativliyi var, mənfiliyi var. The questions were too boring to answer. Cavab vermək üçün o qədər sıxıcı idi ki, can sıxıcı idi. Dörddə də to-nu seçdik. Beşdə she is intelligent to decide by. Bax, burada heç bir neqativlik yoxdur. O deyir, özü qərar vermək üçün kifayət qədər ağıllıdır. Enough, intelligent enough olacaq. Özündən sonra gəlmədi də bilirsiniz. She is intelligent enough to decide by herself. Yəni, too intelligent-ı burada verməyəcək, çünki cümlədə neqativliyi yoxdur.
Okay. Hansı variant oldu? B variantı. Too enough, too enough. İndi özünüzü de yerine koyandı göreceğiz. Geldi bir beşe. Geçen burada söz önlü feillerimiz var. Söz önlü feilleri çok yaxşı öğrenir, idiomlar hesab olunurlar və məna fərqləri yaranır. Hər bir feil, məsələn, turn özü başqa bir şey ola bilər. Yanındakı söz önlülər onun mənasını dəyişəcək. Rain in the morning will deyirsə hər ki yağış, günorta qara neyəcək, çevriləcək. Turn into bilirik ki, dəyişilmək, çevrilmək, dönüşmək mənasındadır. Bir de olacaq A. Don't do it now. Daha doğrusu do it now. Bunu indi elə. Don't. Sabaha neynəmə saxlama. İndi elə deyirəmsə deməli sabaha saxlama demək istəmişəm də. Sabah qonaqlarımız olacaq. Deməli nə olar? Don't put it off. Put off nədir? Təxirə salmaq mənasındadır. Put it off. Hətta obyekt bilirsiniz ki, feilinə söz önünün arasında girir. Yəni separable idiomlardandır. 8-də 8 nə idi? C-də. Next week I am going to my new position. Gələn deməli həftə yeni pozisiyama neyirəm? Take up eləyirəm, başlayıram. Take up nədir? Başlamaq. Yeni bir işə, yeni bir fəaliyyətə, məşğuliyyətə başlamaq deməkdir. Take up da bura qoyacaq. Successful people never give up. Uğurlu insanlar heç vaxt pes etmirlər, geri çevirmirlər, necə deyək. Give up eləmirlər də, yəni təslim olmurlar bu mənada verək. Bu da B variantına uyğun gələcək. Hamısı bir yerdə. 1A, 2B, 3C, 4D. Ardıcıl olaraq elə cümlələrə uyğun gəlirdi. 6-ya gəlirik. Burada da correct answer-ləri istəyir bizdən. Bir saniyə. Nə deyir burada? Correct answer-ləri, doğru cavabları istəyir. I don't want to watch this film again. Bu filmə yenidən baxmaq istəmirəm. I was frightened. Frightened when I last watched it. Axırıncı dəfə ona baxanda çok korkmuştum məsələn. İndi frightened nə ola bilər? Frightened özü ilə scared də bərabərdir. Mənalar tapırıq. Jim is my son. Jim mənim oğlumdur. He's a champion. O çempiondur, qalibdir. Qalibdirsə əsəbi olmaram, həyecanlı olmaram, nə yərəm? Mən onunla fəxr eləyə bilərəm, proud olacaq. Yəni ümumi bir mənaya görə çıxarırıq da, yəni sifətləri belə deyim. Why are you reading my email? Never do that again. Niyə görə mənim mesajımı oxuyursan? Heç vaxt belə eləmə. Nə olacaq? Əsəbi. Əsəbləşibdir, angry, qəzəblənibdir. I have good news. Yaxşı xəbərlərim var. Our grandparents are planning to come here. Bu da nə deməkdir? Sevincilidir də. Sevincilik, xoşbəxt, həyəcanlı, excited də uyğun gəlir. Doğru cavab nədir? E variantı. 7-də. Mənalara görə baxırıq, amma incorrect istəyir bizdən. Mənalara baxırıq. Your advice was very useless. It saved me a lot of time. Deyir ki, sənin məsləhətin lazımsız oldu. O mənə yaxşı vaxt kazandırdı, çoxlu vaxt kazandırdı. Əgər bir şey mənə vaxt kazandırıbdısa, deməli mənə kömək eləmiş olub da, useful olardı, bir yanlışdır. With dead batteries, the flashlight was useless. Ölmüş batareykalarla lampa, fənər nə ola bilər? Useless olardı, bu düzdür. Faydasızdır, nə mənası var ki, içində batareyka olmayandan sonra. İki düzdür, yəni bizə incorrect istəmişdi bizdən. These electric devices should be user-friendly. Bu elektrik alətlər necə olmalıdır? User friendly, istifadəsi rahat deməkdir. Yəni rahat rahat götürüb istifadə eləmək olsun da uzun uzun bir instructionlar olmasın, ehtiyac olmasın. Yəni instructiona kimlər üçün? Non-specialistlər üçün. Yəni qeyri-ixtisas, qeyri-peşəkarlar da belə deyək, qeyri-peşəkarlar üçün asan olsun. Yəni xüsusi bir proqram, xüsusi bir təlimə ehtiyac olmasın. Bu düzdür. Yəni üçü də çıxırsınız. Biri üçü, biri yox, 2-ni 3-ü çıxırıq. Doğrular 2 3-lü də bizdən səhv istəyir axı. İndi 4-ə baxaq. She ate 3 plates of spaghetti and dessert. 3 boş qab spaget yeyibdi, dessert yeyibdi. Bu da deyir ki, I don't believe it. İnana bilmirəm. İnana bilmirəmsə bu mümkündür, yox da. Biz deyirik, it is impossible. That's impossible olacaq. Yəni ardınca da bu cümləni vermişəm ki, tam aydın olsun. İnana bilmirəm. Deməli, nə? That is impossible olacaq. İnandırıcı deyil, mümkün deyil, yəni belə deyək. Səhvlərimiz oldu. 1, 4, B variantı. Gəlirik feillərin doğru formalarını, tense form, zaman formalarını seçirik, tense formalarını. Tense üstə yerə formada düz olsun. Baxırıq, it rained heavily. Bax, bu 7-ci sinifin qaydasıdır. 7-ci sinifdə çünki past continuous dərsi var. It rained heavily at 3 o'clock yesterday. At 3 o'clock yesterday. Dünən saat 3-də, dünən bu vaxtı, dünən dəqiq vaxtlar varsa, bilirsiniz ki, biz keçmiş davam edici zamana istifadə eləməli. It was raining heavily olacaqdı. When
Wednesday accident happened. Bu da düzdür də, yəni bu zaman budaq cümləsidir. Dünən hadisə baş verəndə saat 3-də yağış yağırdı. Güclü şəkildə yağış yağırdı. Hələ bu yağışın yağmağı ani bir şey deyil də. Deməli nə olur? Ardıcıl, davamlıdır. Belə deyək, davamlı bir şeydir. Proses var. It was raining olmalıdır. Bir var deyirəm ki, yağış yağmağa başladı. It started to rain. Ola bilər. It started to rain. Ola bilərdi. Amma burada nədir? Rained özüdür də. Yəni yağırdısa was raining olacaq. Sonra B-də what did you do at that time yesterday? Dünən bu vaxt sən neynirdin? Yenə də what were you doing olacaq. Niyə görə? Burada time expression bunu tələb eləyir. Dünən bu vaxt. Bu keçmiş davam edici zamanın zaman zərfidir. Ona görə də cümləmiz keçmiş davam edici olmalıdır, yanlışdır. I'm looking forward to playing olur. Bax, bunu da əzbərləmişik də. Dedi ki, look forward to. Hə, isim gəlsə, isim gələcək, ifadə gələcək, nəsə də bir, deyək ki, bir söz gələcək. Amma feildirsə, feilimiz nə olmalıdır? ING, gerund şəklində olmalıdır. Playing olacaq, playing. All the students listen to their teacher attentively when the director enters the room. Bax, burada direktor deyir, otağa girəndə uşaqlar müəllimə, bura bir attentively də qoydum ki, lap rahat olsun da. Bax, was listening, students isə cəmdə were listening olacaq. Uşaqlar qulaq asdılar. Bu ani bir hərəkət deyil də, listen dinləmək davam edən prosesdir. Deməli, all the students were listening. Müəllimlərinə diqqətlə qulaq asırdılar, birdən direktor içəri girdi. Bu da yanlışdır. I am planning to take up golf in summer. Bu da düzdür də, gələn yay golfa başlayıram. I am planning, belə planlaşdırma olanda da davam edici zamanda veririk. Take up da bir yeni bir şeyə başlamaq deməkdir. E variantında bir səhv yoxdur. Gəlirik feillərin mənalarını məhk eləməyə. Complain bilirsiniz, şikayət eləmək deməkdir. Şikayət eləmək nədir? To share unhappy feelings about something. Bir şey haqqında razı qalmadığımız hissləri ifadə eləmək, bölüşmək. To ignore, məhəl qoymamaq, geri çevirmək deməkdir. Pay no attention, diqqət yetirməmək, məhəl qoymamaq. Interact isə başqa insanlarla münasibət qurmaq, danışmaq, söhbət eləmək. Interact, yəni əlaqə qurmaq deməkdir. Communicate-ə bərabər bir feildir də, belə deyək. Talk with other people, doğru cavabımız C variantıdır. 1, C, 2, A, 3-də də oldu B variantı. Hə, indi gəlirik ona. Talk questionlar. Sizin sevdiyiniz tag questionlar. Məryəm's son often visits her. Doğrunu axtarırıq. Məryəmin oğlu ona tez-tez baş çəkir. Nə qəşəng. Bilirik ki, bu visits isə indiki sadə zamandır. İndiki, yəni qeyri-müəyyən zaman daxilində bir s var. Əlbəttə ki, does-la verərik və təsdiq cümləyə inkarla qaytarırıq da does-ları. Tagları. İndi burada doesn't verib də okeydir. Amma söhbət kimdən gedirdi? Söhbət Məryəmin oğlundan gedirdi. She niyə? Bax, bunlar adi şeydir də. Belə baxanda, məsələn, adi bir, necə deyək, qaydamı deyim, nə heç qayda da hesab olunmur. Amma bircə damcı gözünüzdən qaçırdınız. Bax, imtihanda da belə şeylərdə diqqətli olun. Bu, sadəcə olur, göz diqqətini yoxlayır ki, nə qədər diqqətlisiniz. Məryəmi görüb də bura tez şey qoymuruq. Söhbət Məryəmdən yox, Məryəmin oğlundan gedir. He olacaq. Doesn't he? A, yanlışdır. You and Asim weren't at school. Burada əgər bir were-ümüz varsa, to be varsa, did-ə nə hacət, nə lazımdır ki, nəyə ehtiyacı var, did olsun. Burada dinamik fiil yoxdur ki, did verək. Deməli, çıxırsız, were-ü olacaqdır. Jim won't came. Won't nədir? Won't will not, will not-un qısalması. The won't. Would yoxdur. Wouldn't deməmişəm ki, will not demişəm. Deməli, would he yox, will he olacaqdır. Çox sadə testlərdir. Sadəcə diqqətinizi yoxlamaq istəmişəm. Bella and her cousin speak both English and French. don't say, speak varsa hər ikisindən danışılır, speak də indiki zamandadır, deməli don't ona qayıdacaq. Zeyn niyə oldu? Zeyn də ona görə oldu ki, söhbət iki nəfərdən gedir, cəmləndi, Zeynən əvəz elədi. She's speaking loudly. Burada has speaking deyil ki, is speaking-di, isn't she olacaqdır da, elə deyilmi? Deməli, E-də yanlışdır. Doğru cavabımız oldu, D variantı. 11. Hə, bu da çox qəşəng dərsdir, çox maraqlıdır. 6-cı sinifin qaydasıdır. Yəni, bunu biz qayda dərsində keçmişik. 6-cı sinifdə də baxmışsınız, özünüzdə tədris edirsiniz. Nə var burada? Who did help you yesterday? Who did help you? Bax, sənə dünən kim kömək elədi? Desəydim ki, who did you help?
Who did you help? Sən kimə kömək elədin? Onda olardı. Amma who did you help olmaz. Who did help səhvdir. Who helped you olacaqdı. Sənə kim kömək elədi? Demişdi ki, who əgər cümlənin mübtədasına sual verirsə, o zaman köməkçi fəilə ehtiyac yoxdur. Birbaşa xəbər gəlməlidir. Who helped you yesterday? Sənə dünən kim kömək elədi? Ay, yanlış. Who does know the Spanish words? İspan dilində sözləri kim bilir? Kim bilirdisə, yenə də kimi işin icraatçısını axtarıramsa, who knows olacaqdı, who does lazım deyil, beynində çıxırıq. What did happen olmaz, ümumiyyətlə what happened deyirik, nə baş verdi, nəyi baş verdi demirik ki, nə baş verdi, what happened olmalı idi, C yanlışdır. Who did you invite? Hə, burada mübtədamız var, you-dur işi, çağıran, dəvət edən sənsən, you, yaxud da siz. Mənə nə lazımdır? Tamamlığı tapmaq lazımdır. Deməli, who burada tamamlığa sual verirdi. Deyirsən, ad günü partisinə kimi dəvət etdin? Kimidirsə, tamamlığa sual vermişiksə, bəli, özündən sonra bir köməkçi fəil gəlməlidir. Köməkçi fəil asılı olacaq zamandan, məsələn, burada did verirlər. Do da olardı, will da olar məsələn, fərqi yoxdur. Əsas odur ki, köməkçi fəil keçib bir mübtədanın önünə, mübtədamız var. Okey, D variantı düzdür. E variantında da who did invite you yox. Who invited you olacaq. Səni kim dəvət elədi? Yenə də mübtədaya sual vermişiksə yanlış vermişik. Who invited birbaşa xəbər gəlməlidir. Doğru cavabımız oldu. D variantı. 12-ci testə baxırıq. İndi bunlar da nədir? Use to-lar. Use it to. Use it to. Use it to qaydasında bilirsiniz nə deməkdir? Keçmişdə ardıcıl olaraq, davamlı olaraq adət halını almış hərəkətlər, amma hal-hazırda artıq etmədiyimiz, tərk etdiyimiz, artıq baş verməyən hərəkətləri use to ilə veririk və işlənmə qaydaları necə olur? Əgər cümlə, use to olan cümlədə bir did varsa, deməli bu use it qayıtmalıdır indiki zaman formasını. Burada d-ya ehtiyac yoxdur. Bu d-nı alıb vermişik de, bu d-nı did eləmişik, didimiz var. Da bir də d-ya nə ehtiyacı var ki? A yanlışdır. I used to live in a flat when I was a child. Bax, bu düzdür. Mən deyir, uşaq vaxtı mənzildə, yəni həyət evində yox, bina evində yaşayardım. I used to live. Düzdür. When I was a child. Hətta burada onu da verib, uşaq olanda B variantı düzdür. Burada da didn't var yenə də. D-nı saxlayıblar. Sualda, inkarda dedi gördüysə yüzün axırındakı d düşməlidir. Şey used to loving yox. Used to-dan sonra bear infinitive. Bear infinitive saymır. Elə öz to-su varsa da bir də gerund niyə verək ki? To love olardı. To love çıxılır. Mən uşaq vaxtı məsələn şokolad sevərdim. Qətiyyən gerund verməyəcəksiniz. Did you use walk? Yox, to walk. Burada da to-nu atıblar. Bir də to-su olmalıydı. Deməli doğru cavabımız oldu. A variantı yox, B variantı. I used to live in a flat olacaq. B doğru. Gəlirik 13. sualımıza. Happen nədir? Baş vermək. See somebody off-dur bu. Məsələn, kimsə yola salmaq. See off yola salmaq deməkdir. Turn off söndürmək, bağlamaq, çevirmək, məsələn su kranını bağlamaq var idi. Turn off the tap deyirdi. Məsələn, bu da baş vermək deyil. Take place bəli baş vermək deyil. Yəni sadə bir testdir. Take place baş vermək. Occur da deyə bilərsiniz məsələn. Take up yeni bir işə başlamaqdır. Take care of isə qeydinə, qayğısına qalmaq deməkdir. Look after-yə bərabərdir. Deməli doğru cavabımız oldu C variantı. 14-də. Baxırıq nəyə? My doğru cavab istəyir bizdən, doğru variant istəyir. Baxaq görə doğru variantda nələr ola bilər. My little son can dress he. Mənim balaca oğlum he şəxs əvəzliyi. Cümlənin sonunda bir he şəxs əvəzliyi gəlməz. Balaca oğlum geyinə bilir. Dress qayıdış əvəzliyi ilə işlənə bilən fellərdəndir. Yəni özü-özünü geyindirə bilir. My little son can dress himself. Bax bu məhz bu cümlə dərsliyin içində gedir. My little son can dress himself olacaq. Deməli, biri yanlışdır. I went to bed last night. I feel sleep now. Baxın, deyir, mən keçən gecə yatmağa gec getdim. Gec getmişəmsə, mən indi özümü yuxu yox, yuxulu hiss edirəm onlarda. I feel sleepy now. There is a lot of plastic in the seas. Bəli, çoxlu plastik var. Dənizlərdə, dəniz nədir? Dənizə baxın. Dəniz sözü S-I-A, yəni S-I-A. I, A versiyasındadır. Yəni bildiyiniz dəniz sözü necə yazılır? S. Burada görmək bax. Bir dənə spelling səhv atmışam ortaya. Amma fikir verməsə testimiz getdi. Deməli nə olacaq? Siz olmalı idi. Siz olmaz. Bu görmək feilinin üçüncü elə bil şəxsin təkində işlənən. Yəni tək xəbər formasıdır. Belə deyək, siz görür deməkdir. Burada dəniz sözü yoxdur. Plastiklər dənizə
Atılır, çox uşaqlar plastik var dənizlərdə, belə demək istəyib, amma səhv edib. Spelling, ümumiyyətlə, 6-cı sinifdə mistake detektorlarda spelling səhvləri deyə bir çalışmalar, tasklar var. Yəni, düşə də bilərsiniz, diqqətli olursunuz. See animals are in dangerous, yox, are in danger olardı. Bu da var, yəni sözlərimizin içində to be in danger, təhlükədə olmaq, sifətlə olmaz ki, təhlükədə olmaq demirik. Təhlükəlidirlər, məsələn, sea animals are dangerous. Dəniz heyvanları təhlükəlidirlər, o başqa şeydir, amma are in danger olur. To save the water, turn off setup, bu düzdür, suyu neynəmək üçün, yəni israf etməmək üçün, yəni suya qənaət eləmək üçün krantı, su kranını bağla. Turn off setup, bu da düzdür. B variantında səhv yox. İndi yenə də gəlirik sifətlərin mənalarını tapmağa. Və sizin ümumiyyətlə çərçivə sənədinizdə belə bir punkt var ki, mətnin mənasına uyğun olaraq sözləri, lazım sözləri tapmaq. Belə bir punkt da var leksik bezlərin içində olacaq. Yəni, I think the best thing will happen and I will pass the exam successfully. Bax, bu cümlə bizim cümləmizdir, deyil mi? Düşünürəm ki, hər şey yaxşı olacaq, ən yaxşı şeylər baş verəcək və biz imtahanı uğurla keçəcəyik. İnşallah ki də belə olacaq. Deməli, bu nədir? Necə baxır bu insanlar həyata necə baxırlar? Optimist yanaşırlar, nə kimi insanlardılar, elədimi? Pessimist olsaydı deyərdik ki, kəsiləcəyik, amma optimist isə, nə kimi baxırıqsa həyata, pozitiv insanlarıqsa, yaxşı şeylər haqqında fikirləşirik. We always help the old in nursing homes and buy them what they need. Deyir ki, biz bu baxım evləri, belə baxım evləri deməyə də, yəni qocalar evində kimsəsizlər evində belə deyək. Zəol da substantivləşmiş sifətdir də. Qocalara, yaşlılara həmişə kömək edirik. Onların nəyə ehtiyacı varsa alırıq. Biz necə insanlarıq? Biz generous olacaq da, yəni əlaçıq, səxavətli, mərhəmətli insanlarıq olacaq. First, teach the students not to tell lies. Birinci, uşaqlara yalan danışmamağı öyrədin. Yəni, nəyi öyrədin? Honest olmağı, düzgün, dürüst olmağı, yalançı olmamağı öyrədin. Mənasına gəlir, you can tell your secrets. Sən onun sirlərini verə bilərsən, o onu heç kimlə paylaşmaz. Yəni nə cür adamdır? Reliable insandır da, etibarlı insandır olacaq. D variantı uyğun gəlir. Bunlar da 7-ci sinifin sözləridir. The results of my exam. İmtahanımın nəticələri. Zən varsa 6-cı sinifdə sifəti müqayisə dərəcəsi var. Ona görə salmışam. Testi zən varsa əlbəttə ki, bizə müqayisə dərəcəsində bir sifət lazımdır. Good adi dərəcədədir. The worst ümumiyyətlə yanlışdır. Müqayisə dərəcəsinin qabında Z olmaz. Məsələn, pisdir deyə bilərdi, amma Z isə olmasaydı. Məsələn, Erikin, mənim imtahan nəticələrim. Erikin imtahan nəticələrindən nədir? Daha pisdir olardı, amma Z isə olmasaydı. Z-in üstünlük dərəcəsində veririk. Beta ilə doğru cavabımızdır, daha yaxşıdır. Best lazım deyil burada. Üstünlüyə ehtiyac yoxdur, zən var. Eləcə də üstünlük də worst lazım deyil bizə. 17-də first conditional cümlələrini tapırıq. First conditional cümlələri nələrdir? If, when olan tərəfdə indiki sadə zaman, digər tərəfdə isə gələcək zaman olacaq. Yəni, gələcəkdə olması mümkün şeylərdir də, yəni şərtlə veririk. Falan şey olsa, mən şeydə olacaq məsələn. Deyir ki, it was free. If I was free. If I was free. Keçmiş zamanla gələcəyi verə bilməliyik. Bu I variantı yanlışdır. Belə bir qayda keçməmişik first conditional-da. We will play football if the rain stops. Bəli, doğrudur da. Deyir, əgər yağış dayansa, futbol oynayacağıq. Yəni, yağış dediyimiz şeydir. Əgər nəsə baş verirsə, filan şeydə olacaq. Yağış dayansa, futbol oynayacağıq. Əsas odur ki, if-dən sonra biz indiki sadə vermişik. Digər tərəfi gələcəyə də vermişik. Məsələn, bax, C variantında if-dən sonra will veriblər, yanlışdır. Ayşəl Fizi, bax, burada da yenə də if-dən sonra şər veriblər, yanlışdır. 18-də past continuous-a baxırıq. While I watch TV, while I watch TV, the children were sleeping, yanlışdır. Deyir ki, uşaqlar yatırdılar, mən televizora baxandım. Mənim televizora baxmağım da bir action-dır, bir prosesdir. Bir davam edən prosesdir. Aha, nə hərəkət deyil ki, televizora gözümü çevirdim, baxdım tez üzümü bu tərəfə çevirdim, olmur ki, televizora oturub neçəsə dəqiqə bir baxırsınız ən azından. Uşaqlar yatarkən mən televizora baxırdım. Hər iki tərəfdə deməli proses varsa, yəni longer actionlar varsa, o zaman hər iki tərəfi keçmiş davam edici rahat rahat verə bilərik. Bu da 7-ci sinifin qaydasıdır. A yanlışdır. When her father was coming in the room, her mother cooked the meal. Burada elə bilin ki, yerləri dəyişdiriblər. Deyir, onun atası otağa girəndə anası yemək bişirirdi onlarda.
Atanın gəlməyi short action-dır. Ananın amma yemək bişirməyi long action-a aid eləyə bilər. İndi həqiqətən də görün dəyişdə nə qəşəng olacaq. When the her father came in the room, her mother was cooking the meal. Bu şəkildə olmalı idi. It was raining when we walked in the park. Biz parkda gəzəndə nə oldu? Yağış yağırdı. Belə bu walk-u da versək yaxşı olar ki, when we were walking in the park. Bir var deyəm ki, parka gedəndə. Məsələn, deyək ki, parka getdi. Walk-u keçmiş sadədə də verirlər. To the park olsaydı, bəlkə götürərdi. Yüngülvari məna fərqləri vardı, belə deyim. Amma parkda gəzəndə, deyəndə parkın içində o yana bu yana gedirik də, ən azından bu davam edən bir prosesdir. When we were walking olacaq. Yağış da yağmağı, o da öz yerində də yağış da davam edən prosesdir yağmağı. When the telephone rang, they were having breakfast. Bəli, onlar nahar edərkən telefon çaldı. Telefonun zəng çalmağı davam edən yox, ani bir hərəkət. Yəni telefon zəng çalmağa başladı da belə deyək. Zəngi gəldi, zəng səsi gəldi, telefon çaldı, necə deyim başqa. They were having breakfast. Have burada demin haniyə görə davam edəcəyə düşdü. Have varı olmaq mənasında davam edəcəyə düşmür. Amma yemək yemək, o have-li phrasal-larımız var ha. Yemək yemək, məsələn, duş qəbul eləmək, yaxşı vaxt keçirmək. Bax orada have nə olur? Davam edəcəyə düşür. Bax, bu telefonun çalmağını da sala bilirlər, davam edəcək. Cümlənin kontekstindən asılıdır. Ola bilir, məsələn, telefon çala-çala qalmışdı da, ola bilir ki, məsələn, telefon was ringing də olur, was da was ringing olur. Amma burada məna bizə nəyi tələb edir? Bizdən tələb edir ki, nə verək? Bir tərəfdə davam edən hərəkət var idi, digər tərəf interactive action-dır, yəni müdaxilə edən tərəf, müdaxilə edən tərəfləri keçmiş sadə zamanda verirdik. 19-a baxırıq, will or to be going to. İkisindən birini verəcəyi. Hə, nə qəşəngdir bu. Deməli, burada sonra da meyimiz, maytımız var. Bu da çox qəşəng testdir. Sonra da nədir? Bu dərsi də təkrar dərslərimizdə 7-ci sinifdə və eləcə də 6-cı sinifdə təkrar elədiyi müəllimlər. You. Nə veribdir burada? B variantını veribdir. This film, it's very frightening. Let's choose another one. Bax, to be going to plandır. Planlaşdırılmış hərəkətlərlə to be going to verir. Ani qərarlarımız, gələcək haqqında expectationlarımız, predictionlarımızla will veririk. Xatırlayırsa belə demişdik. Deyir ki, bu kino qorxuludur. Git başqasını seç. Yəni, sən o kino filmi bəyənməyəcəksən. Bəyənməmək qərarı alırsan, belə deyək də, bəyənməməyi planlaşdırırsan, belə bir planı var deyə bilməli yaxı. Qısacası bəyənməyəcəksən. Yəni prediction verirəm gələcəklə bağlı. You will not, yəni won't like this film olacaq. Notu da var. You won't olacaq like this film. Bir deməli oldu will. Will you lend me 10 euro? Sən mənə 10 pound da burada euro 10 euro verə bilərsənmi? 10 euro mənə borc verə bilərsən? I promise. Hə, indi promise varsa, bilirsiniz ki, gəl sabah sənə, bax söz verirəm ki, sabah sənə qaytaracağam. Bu promise-ləri görəndə bilirdik ki, bura will verməliyik. I will. Ümumiyyətlə, bu will promise olmasaydı, bunu davam edicidə də verə bilərik. Çünki dəqiq vaxt var, axı, tomorrow. Tomorrow varsa, hə, sabah bax qaytaracağam. I am going, məsələn, to give it back olardı. Amma burada bir promise varsa, söz varsa, bilirsiniz ki, bu promise-lər də işarə verir ki, biz will-i götürək. I promise I will give it back to you tomorrow olacaq. Sonra, it is Julia's birthday next week. Sabah Julia'nın ad gündür. Mən ona gül alacağım. But next week dəqiqə vaxtımız var deyə nə veririk? We are going to buy olacaq. Biz ona gül almaq istəyirik. Yəni planlaşdırırıq ki, onun üçün bir gül alaq. B variantı doğru cavabımızdır. 6-cı sinifdə var buna aid çalışmalar, tasklar, onlarda işləyərsiniz. May, might, could or will-a gəlirik. Okay, əla. Future predictionlar haqqında dedik ki, future predictionlar nə olur? İşlənir will nə? Gələcək zamana aid predictionlar will. Sonra possibility-ləri bu dördü ilə də verə bilirik. Amma negatif possibility-lərdə, negatif possibility-lərdə biz may-dan, might-dan istifadə edirik. May, not, might, not. Promise-lərdə də will-dən istifadə edirik. Okay, I think, indi baxırıq. Cavabımız D variantıdır. Niyə görə? Çünki, bax, bu future prediction-la dediyi will verərik. Bayaq da var idi. Bayaqki testdə də future prediction var idi.
future haqqında bir gözlənti, belə deyim də, bir öngörücülük vermişdim, predikt eləmişdim ki, qorxarsam bu filmdən qorxacaqsam. Burada da həmin şeydir. Deyirəm ki, I think, düşünürəm ki, sabah yağış yağacaq. I think it will rain tomorrow. Həm də dedik ki, bu think-dir, supposed-dur, promised-dir. Bunlarla will veririk də ən çox. I think it will rain tomorrow morning. Düşünürəm ki, sabah səhər yağış yağacaq. İkidə. Burada possibility var. Possibility varsa may. Bax, we may get wet. We could get wet. We might get wet. Hamısı ola bilər. İndi hansı var, digər variantlar da uyğun gəlsin deyə birini seçməliyik. Məsələn, may vermişik burada. We may get wet. We don't have an umbrella. Çətirimiz yoxdur, islana bilərik. Sonra, nə var burada? Negative possibility. Negative possibility-lərdə dedik ki, could-u verməliyik, çıxırıq. Will-i verməliyik, çıxırıq. Nə olacaq? Might olacaq. I might not, yaxud da may not. Bax, burada might verilibdir, may da ola bilər, fərqi yoxdur. İkisini bir yerdə, məsələn, qoya bilmirik də. May not, might not götürülübdür, düzdür. Və promise. Promise-də də will veririk. Söz verirəm ki, siqaret çəkməyəcəm. Qəti əmr deməyədir. Qəti şəkildə verilmiş bir qərardır da. Ona görə də will götürür. I will give up smoking D variantı doğru cavabımızdır. Correct place-lərinə qoyuruq. We are going to our sports club membership. İdman klubuna idman klubuna olan üzvlüyümüzü gələn il aftezisi bu ildən sonra nəyəcəyi ləğv elətdirmək istəyirik. Ləğv elətdirmək nədir? Give up-dır da. Put off təxirə salmaqdır, inanmaqdır. İndi bura nə uyğun gəlir? Hələ ki put off-u qoyuruq. He will the position of supervisor vəzifəsinə başlayır. Bayaqki testdə oxşuyur bu da. Başlayır nədir? Take up-dır. Məsələn, təxirə salır deyə bilməyəcək. Başlayır. Məsələn, put off-u da qoya bilirsiniz. Konkret getmir demirik. Digər variantlar da uyğun gəlməlidir ona görə. Heç bilməm də burada cavab nə olacaq. She's beginning to believe herself olur da, o özünə inanmağa başlayırdı, o özünə yenidən inanmağa başlayıb da olacaq. The meeting has begun, daha doğrusu has been, take up, bax, heç uyğun gəlmir, for a week deyə bilməyəcəyi, zaman da heç forması uyğun gəlmir. Has been put off for a week. İndi bu put qalır axı, has been varsa da, put da, onsuz da hələ feil sifət iki forması putdur. B variantı, baxıq hələ B-dir, bəli. B variantı uyğun gəlir də niyə görə? Has been put off, təxirə salınacaq deməli. Daha doğrusu təxirə salınıb. İndiki bitmişin məçuludur. Amma put-u rahat şəkildə qoya bilirik. Put versiyası yəni olur da, onsuz da hər üç tərəfdə də putdur. Deməli, give up, ləğv elətdiririk deməkdir. Xüsusilə bu cümləni seçmişəm ki, bax, hər dəfəsində uğurlu insanlar pes etmirlər falan deyirik. Amma nəyi dəsə dayandırmaq, nəyisə də ləğv eləmək, o da give up-dır. Fərqli bir cümlədə mənasının fərqliliyini hiss eləyəsi deyə bu cümləni vermişəm. We are going to give up olacaq. Sonra he will take up yeni bir pozisiyaya başlayır, işə başlayır. Sonra özünə inanmağa başlayıb, güvənməyə başlayıb, believe in herself. Bir də nə oldu? Put off, təxirə salındı, salınıbdır. Görüş bir həftəlik təxirə salınıbdır. B variantı düzdür. 23-də will and to be going to-dur yenə də. İndi belə-belə vermişəm variantlar ki, ikisindən hansını götürərsiniz. Deməli, tonight varsa, bu axşam tonight varsa əgər, o zaman biz nə götürə bilərik? Are going olacaqdır. Bu axşam belə bir çalışma da işlədik, yadınızdadır mı? Dedik, bu axşam Elm küçəsində, İtalyan restoranında yemək yiyəcəyik. Are going to. Planlaşdırırıq da, bir planlaşdırma var, niyyətindəyik. Will verə bilmərik burada. Are going to olacaq. Sonra I have a lot of work to do. Can you help me? Deyir ki, çoxlu işin var, mənə kömək eləyə bilərsən. Bu deyir ki, okay, I will help you. Yaxşı, mən sənə kömək eləyəcəm. İndi qərar verdim də, sən indi gəl mənə deyirsən ki, işin var. Mən deyirəm, yaxşı. Ani verilən qərarları belə işlədirik. Sonra, do you have any plans for this afternoon? Bugünkü gün ortaya bir planın var mı? Yes, I do. I am going to visit my friend olacaq. Dostuma kömək eləmək istəyirəm, planlaşdırıram. Baş çəkməyi daha doğrusu planlaşdırıram. Çünki burada bir plan sözü görürük. Planlarla to be going to-dan istifadə edirik. Hər tərəfdə A variantı uyğun gəldi. 3A harda var D variantında. Aha. Antonim cütlüklərini seçirik.
Antonim, doğru antonim cütlüklərim, antonimlər, yəni əks mənalı sözlər. Fail, pass, bəli, imtahandan kəsilmək məsələn. Fail, pass, keçmək. Bir düzdür. Sell, buy, satmaq, almaq düzdür. Wear, put on, elə ikisi də geyinmək deməkdir. Bunlar sinonim cütlüyüdür. Çıxırıq. Sixin, bəli, arıq, qalın. Arıq, belə deyək, kök, yaxud da qalın, incə. Qalın, sik, incə, sin. Thin. Bu cür tələffüz eləyə də. Deməli, dörddə düzdür. İnkorrektor, on qələ bunlar sinonimlərdir. İkisi də səhv deməkdir. 1, 2, 4, D variantı doğru cavabımızdır. İndi burada mənalara baxırıq. Məna deməli fərqləri. Find the correct variantı istəyir. Məna cümlələrin, belə deyək də, doğruluğu, mənaca doğruluğu ola bilər, qrammatik doğruluğu ola bilər, məsələn, fərq yoxdur. Biz düzgün versiyanı seçirik. Adventure films are about real people. Macera filmləri real insanlar haqqında deyil. Real insanlar haqqında, məsələn, dokumentarlar ola bilər də. Adventure film macera filmlərdir. Unordinary, belə deyək, unusual, qeyri-adi, həqiqətə uymayan imaginary filmlər, yəni təxəyyül əsasında çəkilmiş filmlər, adventure filmlər adlanır da. Ona görə A-nı çıxırıq, A səhvdir. 7-ci sinifdə bu sözlər var, definitionlarda var, baxarsınız. Film kritik. Film tənqidçiləri kimlərdir? Work is to star in a film. Əzəmi, əsas bir qəhrəman kimi, baş obraz kimi kinoda çəkilmir film kritikləri. Film kritikləri filmə sonradan baxıb rəy verirlər. Rəy verənlər də komment verirlər. Deməli, B də yanlışdır. To see somebody off means to wait somebody for a long time. Birini çox müddət gözləmək, to see somebody off deyil. To see somebody off kimsə yola salmaqdır. C də yanlışdır. To float means to move lightly on water. Suyun üzərində ehmalca üzmək, yüngül batmayaraq da belə deyək, üzməyə to float deyirlər. Bunun sifət forması da afloat. Afloat suyun üzündə üzən deyil, sifətdir. Elə float fiilindən yaranıbdır. Bu söz özü də var. 7-ci sinifdə baxarsınız, doğru cavabımız D variantıdır. Gəldik nəyə? Bu nədir? Bu da sifətin yenə dərəcəsidir. Ted is as taller as, yox, as-azin içində sifət aid dərəcədə olacaq. 5-ci, yox, 6-cı sinifin qaydasıdır. As tall as olardı, A-nı çıxırıq. This is the most easiest task in the book. Bəli, kitabda hə, yox, burada bir most var, bir də est olmaz da. Az hecalı sifətləri biz yalnızca est-lə düzəldirik. Mostu ehtiyac yoxdur. Ümumiyyətlə, bu sifət testlərində diqqətli oluruz da. Həm most, həm est, həm more, həm air olmaz da. Yan-yana belə gələ bilməz. İkisindən biri olur. B variantı yanlışdır. I think the shark is the most dangerous animal in the oceans. Okeanlardakı ən təhlükəli heyvan. Düşünürəm ki, nələrdir? Şarklar, köpək balıqlardır. Bəli, ən təhlükəli, dangerous, çox hecalı sözdür. Zemosuna düzəlibdir. Bir də burada bir in oceans var, axı yer bildirən söz var. Əlbəttə ki, sifətin üstünlük dərəcəsi lazımdır bizə. You have more beta. More beta yenə də uyğun gəlməz də. Ya beta olar, ya more olar. C variantı doğrudur. Sifətlərin siyahısını seçirik. virtual sifətdir. Bravery. Amma bax, diqqətli olun ha. Gözünüzdən qətiyyən qaçırmayın. Brave cəsurdur. Amma bravery cəsurluq, qəhrəmanlıq deməkdir. Bu isimdir. A-nı çıxırıq. Sadness özü də məsələn, bilirsiniz ki, qəmginlik, kədər deməkdir. O da isimdir. Nes çəkicisi, vay çəkicisi isim də yarada bilir. Dull, various, exhausted, futuristic, stuck. Bunlar hamısı sifətlərdir. Stuck-ı öyrəndik ki, stuck hərəkətsiz deməkdir. İlişib qalmış, hərəkətsiz, tərpənə bilməyən. Dal sıxıcı, various, müxtəlif, exhausted, yorğun, çox yorğun, futuristic, gələcəyə aid. Bunlar hamısı sifətlərin siyahısıdır. Documentary, bu isimdir, sənədli film deməkdir, çıxırıq. Sonra offer, fail-di, təklif eləmək, bunu çıxırıq. Clean təmizləmək fiildir. Clean-in düzdür sifət forması da var təmizləmək, amma OF-nin sifət deyil OF. OF an OF ola bilər, isim ola bilər. Yaxud da OF to OF-də də hərəkət bildirir. Amazing, giant, unlike isə prepositiondur. Bunu da bilərəkdən bura salmışam. Preposition da like, unlike da onun əks versiyasıdır. Okey, 28. Count on somebody nə olacaq? Count on somebody. Baxırıq müəllimlər bir-bir mənalara. Willing to give money, spend time in order to help people. Bax, başqalarına neynəmək, pul vermək, vaxt xərcləmək, vaxt sərf eləmək, bu nədir? Bu, məsələn, belə şeyləri bacaran insanlara generous dedik də, generous deyə bilərik.
Yəni, əlaçıq insanlar. To wait somebody for a long time var burada. Bu da uyğun gəlməyəcək. Kimisə uzun müddət gözləmək count on somebody deyil. To have a plan in your mind to do something. Bir şey eləmək üçün ağlında planın var. Bu da count on somebody deyil. Müxtəlif bunların sözləri var. Deməyəcəm. Rely on somebody to support you or help you. Kimisə deyir ki, etibar edirsən kiməsə ki, o sənə kömək eləyəcək. Kimisə nəzərində tutmaq, kömək üçün nəzərində tutmaq, nəzərə almaq, hesaba almaq. Count on somebody. D variantı düzdür. To make relationship with somebody. Başqaları ilə əlaqə qurmaq. Bu da uyğun gəlmir. İndi burada nə edirik? Burada da mənalara baxırıq. Yenə də məna test edir. Tom is a, məsələn, lazy boy. Tom tənbəli olandı. O neynir? Çoxlu time, vaxt və enerji sərf edir işləməyə. Məna uyğun gəlmədi axı. Bax, belə testlər düşəcəksə. Deməli, məna uyğun gəlmir. Tənbəl insan çoxlu işləməz. Deməli, bir yanlış. Doğrunu istəyir özdə bizdən. Quiet always keeps calm air. Bax, Tom is a quiet boy. Sakit oğlandı. Hər yerdə sakitçilərə riayət edir. İki düzdür. Tom is a gentle boy. Alicənab oğlandır. Always hurts others. Başqalarının qəlbini qırır. Üç də yanlışdır. Capable'dır. Bacarıqlıdır. Yəni, hər şeyi təmir edə bilir. Deməli, nə oldu? 2, 4. Bəli, E variantı düzdür. Aha, itli itsili cümlələrə gəlirik. Bir an article görürüksə burada, bu bilirik ki, əvvəlində it is ola bilər də. It is an ancient city. Qədim bir şəhərdir. It is apostrof s-li it is-in qısalması da bilirsiniz. Sonra yenə də bir sifət gəlibdir. Məşhurdur, durdur, nədir? It is famous. Amma bax, bu ümumiyyətlə bir hazır expression kimi də bunlarda. It is famous for its old buildings olacaq. O özünün, yəni bu şəhəri burada elə bir nəzərdə tutur da, şəhərin, yəni həmin özünün qədimi binaları ilə məşhurdur. Bax, Baku məsələn, Baku is famous for its wind. Bakı küləyi ilə məşhurdur. Məsələn, Göyçay is famous for its pomegranate. Göyçay narı ilə məşhurdur. Yəni o əvvəldən verdiyiniz mübtəda təkdirsə, sonradan onun nəyindənsə danışırsınız da onu içsinə verirsiniz. Yəni yiyəliyi əvəzliyi yiyəliyinə. Amma məsələn burada bir cəm isim olsaydı, they are famous desəydi, onda they olacaqdı. They are old buildings. Onlara da yəni fikir verin, birdən cəm formada verərlər. Deməli oldu it is an ancient city, sonra it is famous for its olacaq. Burada da özünün mənasındadır, C variantı doğrudur. Burada bir mətnimiz var. Axırıncı sualımızdır. Bicycling is in America has been growing at an amazing rate. İnanılmaz dərəcədə deməli velosiped sürmə Amerikada inkişaf etməkdədir. Bicycles used to be sold. Bax, used to-nun, baxın, müəllimə gör nə qəşəng veribdir burada. Used to bilirik ki, keçmişdə davamlı baş verən hərəkətlərdir. Onun məçula da salamı olur da. Çünki to-dan sonra, to nədir? To-dan sonra bir fe'l gələr. Yəni məsdər, to-lu məsdər. To-nun məçulu nədir? To be sold-dur da. Bax, to sell satmaq. To be sold satılmaq. To sell satmaq, to be sold. Məsələn, to give vermək, to be given verilmək. To bring gətirmək, to be brought gətirilmək. Bu da onun kimidir. Bir var satır, bir də var satılardı. Bir var deyirəm ki, biz velosiped satardıq. Bir də var deyirəm ki, velosipedlər satılardı. Deməli, velosipedlər satılardı kimlərə? Valideynlərə. Nə üçün? Uşaqları üçün. Now, indi isə those same parents are buying them for them. Həminki deyir valideynlər. Bas the same is those-na veribdir. Əsas o same-in qabağında bir nəyi var? Determinəsi var. Those same parents. Çünki özündən sonra da bir cəm isim gəlib daxı. Həmin eyni valideynlər are buying, yəni həmin valideynlər də mənasını o mənada deyir ki, həmin valideynlər indi onu özləri üçün alırlar. As well as for their children. Uşaqları üçün aldığı kimi indi özləri üçün də velosiped alırlar. And grandparents are cycling too. Hətta nənə babalar, yəni yaşlı insanlar da cycling elə riding-ə bərabərdir də. Görün nə formada verir. Bicycling, cycling, riding. Bax, burada məsələn ride var. Hər üçü velosiped sürmək deməkdir. Nənə babalar da indi velosiped sürürlər həmçinin. Moreover, hətta üstəlik artıq fözə moreover bilirsiniz bunları. Üstəlik people don't simply cycle for fun, for the exercise. Yalnızca bunu əyləncə üçün, yaxud idman üçün eləmirlər. Many young people, owners, young owners, many young owners. Gənc sahibkarlar ride bicycles to work as an alternative to adding to the pollution of cities.
Bax, deyir ki, as an alternative to adding to the pollution of cities. Bu şəhərin çirklənməsindən danışılır. Şəhərin çirklənməsinin qarşısını yəni almaq üçün işə velosipedlərindən işə gedərkən velosiped to work velosipedlərini sürürlər, işə velosipedlərini sürürlər. Burada pollution of cities, o polluted cities to adding. Burada nəsə qaçıb deyil, yoxdur. Məsələn, çirklənən şəhərlərə kömək məqsədi ilə belə deyə bilərik, bir alternativ olaraq velosipedlərindən istifadə edirlər. And to fighting traffic jams. Eləcə də bu tıxaclarla mübarizə aparmaq üçün while kollecler, high school student tələbələri, məsələn, tələbələr özləri də neynirlər? Velosipedləri economic alternative to cars or buses. Yəni, ekonomik şəkildə, yəni qənaətçil deməkdir. Qənaətçil bir alternativ hesab edirlər maşınlara və avtobuslara baxarkən. Çünki tələbəyə nə lazımdır? Qənaət lazımdır ki, yol pulu vermir də belə deyək, maşınından istifadə edir. Ekonomik, yəni burada qənaətçil bir seçim kimi istifadə edirlər. Aha, deməli olacaq. Burada deyir ki, the passage is mainly about, mətn əsasən nə haqqındadır? Bicycles for children, uşaqlar üçün velosipedlər, xeyr. Yalnız uşaqlar üçün velosipedlərdən danışmadı. Bicycling in America. Amerikadakı bicycling, bəlli başda gələn cümlə söz özü ilə topic sentence-in içində olan ifadə özü ilə mətnimizin title-ı, başlığı ola bilər. How to find bikes? Velosipedləri necə tapmaq olar? Elə bir şey oxumadıq. Bikes polluting cities. Velosipedlər şəhəri çirkləndirirlər. Xeyr, velosiped benzinə istifadə eləmir ki, yanacaqdan istifadə eləmir. Traffic jams caused by bicycles. Deyir ki, trafik bike bicycles. Hə, deyir ki, velosipedlər səbəb olurlar tıxaclara. Xeyr, belə bir şey də oxumadıq. Əksinə biz dedik ki, trafik cəmlərlə mübarizə aparmaq üçün velosipedlərdən istifadə edirik. 32-də increase in number, sayda, rəqəm baxımından belə deyək, say baxımından artmaq nədir? Say baxımından artmaq nədir? Grow. Grow nədir? Say baxımından artmaq. Ümumiyyətlə, grow-un böyümək, böyütmək, artırmaq, artmaq mənaları var. İstənilən bir mənada artmaq kimi istifadə edə bilərik. Okey, məsələn, cycle sürməkdir. Artmaq demək deyil. Fight mübarizə aparmaq, sel satmaq, pay almaq. Cycling is also a hobby that cycling həm də bir nədir? Hobbidir. Nə üçün? Attracts fewer and fewer people. Bir hobbidir, hansı ki çox az insanı, fewer, yəni few-nun müqayisə dərəcəsi də çox az insanların fikrini cəlb edir, diqqətini cəlb edir, xeyr. Böyüklər də dediyi, hətta nənə babalar da sürürlər. Is getting increasingly more expensive. Get-gedə neynir, daha da bahalaşır, xeyr. Belə bir şey oxumadıq. Deməli, the whole family can enjoy. Bütün ailə zövq ala bilir, düzdür. Nənə, baba, ata, ana, uşaqlar, həmin elə ifadələr, sözlər özü the whole family-yə uyğun gəlir də. Has a high accident rate. Yüksək, yəni qəza, belə deyək də, statistikası var, belə çıxır. Xeyr, uyğun deyil. Belə bir şey oxumadıq, həm də ümumiyyətlə mümkün deyil axı. Only attracts yalnızca cavanlar üçün maraqlıdır. Belə də bir cümlə oxumamışıq. Dedik ki, hamıya maraqlıdır. C variantı düzdür. 34-də different people have different reasons for preferring a bicycle cycle to a car. Müxtəlif insanların müxtəlif məqsədləri var. Düzdür də, yəni bu cümlə uyğun gələcək ki, birinci cümlə düzdür. Ona görə ki, bəli. Different people have different reasons for preferring a cycle by cycle. Müxtəlif insanların müxtəlif səbəbləri var. Hə də düzdür də, bu vurunq istəyir axı bizdən. Səhv istəyir, bir səhvdir. Baxıram ki, burada 2-3 çıxıb da cavabıma bir yoxdur, bir ona görə yoxdur ki, bir düzdür də. Çünki dediyi tələbələr qənaət eləmək üçün eləyirlər. Məsələn, iş adamları dediyi qatqı verirlər ki, şəhər çirklənmədən qorunsun. Müxtəlif səbəblərdən istifadə edirik. Bəli, a lot of parents are borrowing their children's bicycles. Borrowing yox, buying olar da. Borca götürürlər, yox. Yəni, kirayə eləmirlər ki, gedib pul verib alırlar. Elə bir cümlə oxuduq biz iki yanlışdır. Cycling is fun in the country, but not in city. Kəndlərdə maraqlıdır, cycling əyləncəlidir, amma şəhərdə yox. Belə bir cümlə oxumamışıq. 2-3 yanlışdır. More and more people of all the ages, bütün yaşlarda çox-çox insanlar velosipeddən istifadə edirlər. Bəli, bu da düzdür. Deməli, bir, iki, üç səhv variantımızdır və sonuncu testimizə gəlirik. Hansı deyil mətndə, hansı cümlənin cavabı yoxdur? For whom would
Parents buys bicycles. Velosipedləri valideynlər kimlər üçün alırlar? Uşaqlar üçün alırlar. Bu cümlənin cavabı var idi. Sualın cavabı var. Who uses bikes as an alternative for fighting traffic jams? Bak görürsünüz, who does use demir ha. Deyir, kim istifadə edir alternativ kimi? Kim istifadə edir? Ownerlar dedi. Onların da adları gəldi. C variantı. Who can longer or afford a new bicycle? Kimlər, yəni effort birisi nədir? Pul çatmamaq. Yeni velosiped almağa pul çatmamaq deməkdir. Kimlər, elə bir şey oxumadıq ki, kimlərinsə imkanı çatmır almağa. Belə bir cümlə yox idi. For what purposes are bikes used? Hansı məqsədlərlə velosipedlərdən istifadə olunur? Bunu da oxuduq, var idi o məqsədlər. Who finds bikes as economical alternative to cars? Maşınlara nisbətən deməli velosipedləri ekonomik qənaətçi hesab edənlər də kimlər idi? Tələbələr idi. Bu cümlənin də cavabı var. Doğru cavab C oldu ki, kimlərin pulu çatmır. Belə bir şey. Bu qədər müəllimlər testimiz. Daha doğrusu sınavımız maraqlı və asan sınaqdır. Xahiş edirəm, hər biriniz işləyin, qalmasın sınaq. Mütləq işləyin, faydalanın. Oldu, sağ olun, özünüzə yaxşı baxın.